Azərbaycan professional vokal sənətinin banisi Bülbülün 120 illik yubileyinə həsr olunan vokalçıların Bülbül adına 7-ci beynəlxalq müsabiqəsinin qalibləri Gəncə Dövlət Filarmoniyasının səhnəsində konsert proqramı ilə çıxış ediblər. Gecədə həmçinin xalq artisti Rauf Abdullayevin dirijorluğu ilə Üzeyir Hacıbəyev adına Azərbaycan Dövlət Simfonik Orkestri, habelə Azər Zeynalov, Təyyar Bayramov, Arzu Əliyeva, Səbuhi İbayev kimi tanınmış musiqiçilərin ifasında Azərbaycan və xarici ölkə bəstə Həstəkarlarının əsərləri, xalq mahnıları səsləndirilib. Bunlarla yanaşı böyük müğənni və pedagog, musiqi şunas alim olan Bülbülün lent yazıları təqdim edilib. Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu da Gəncə Dövlət Filarmoniyasının səhnəsində çıxış edərək öz vaxtı ilə atasının repertuarına daxil olan mahnıları səsləndirib. Əvvəlcə bu müsabiqənin təşkilatçılarına dərin təşəkkürümü bildirirəm. Müsabiqənin təşkili gənc ifaçılara böyük imkanlar yaradır. Onlar burada iştirak etməklə arzularını reallaşdırıb özlərini bütün dünyaya tanıda bilərlər. Mən öncəliklə Azərbaycanda kəndimi öz vatanımda kimi hiss etdim. Çox mutlu oldum buraya gəldiyim üçün və burada böyle güzel, çok önemli bir yarışmada en büyük ödülü almaq. Hem Türkiye adına, hem benim adıma, mesleki yaşantım adına çok çok önemli bir şeydi. Bunu çok şükür aldık, ülkemizde armağan edeceğiz gittiğimiz zaman. Rahmetli Bülbül'ün anısına böyle bir şey düzenlenmesi, kendi bağırlarından çıkan bir insana bu kadar değer verilmesi, bütün milletlere ders çıkarılacak bir şey. Gəncədə eləcə də Bülbülün adına küçənin və barelyefin açılışı olub. İctimai xadim, SSR xalq artistinin həyat və yaradıcılığına Gəncədə keçirdiyi illərdən söz açılıb. Onun xatirəsinin bu şəhər və sakinlər üçün əziz olduğu, məktəbin olduğu bir küçəyə Bülbül adının verilməsi, onun barelyefinin açılması gözəl təşəbbüs kimi qiymətləndirilib. Bunun Bülbül adının daim yaşayacağına, anılacağına və gələcək nəsillər tərəfindən tanınacağına əminlik yaratdığı vurğulanıb. Barelyefin qarşısında xalq artisti Azər Zeynalov və əməkdar artist Anar Şuşalı tədbir iştirakçılarının xahişi ilə Bülbülün repertuarına daxil olan sevgili cananı ifa ediblər. Burada üzbəüz məktəbdir və bu çox gözəldir ki, şagirdlər, gənc uşaqlar artıq maraqlanacaqlar ki, Bülbül kim olub, niyə Bülbülün adına küçə qoyublar və bilirsiniz ki, Bülbül 9 yaşından hardasa 20 yaşına kimi Gəncədə yaşayıb, Gəncəni çox sevirdi və son dəfə 61-ci ildə də burada konsert vermişdi çox böyük uğurla. Həməşə o konsert yadımdadır, onun üçün ki, Gəncə cəmatı elə ürəkdən onu qəbul eləmişdi.